Salamlar, vaxtınız xeyir olsun. Günas TV baxırsınız. Studiyada Aynur Zahid də əvvəlcə sentyabrın 28-i Hicri Şəmsi təqvimi ilə Mehr ayının 6-sına olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Azərbaycanın Qarabağ bölgəsindəki qondarma qurum özünü buraxdığını elan etdi. Ruben Vardanyan təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olundu. Yaxın günlərdə Qarabağda erməni qalmayacaq Paşinyandan açıqlama. Qarabağa Ağdam Əskəran Xan kəndi yolu ilə daha 32 ton benzin göndərildi. Əsas Ermənistanın ərazi bütövlüyüdü İranlı deputatdan açıqlama. İndi isə daha ətraflı. Prezident İlham Əliyev sentyabrın 28-də Cəbrayıl və Zəngilan rayonuna səfər edib. Dövlət başçısı səfər çərçivəsində bir sıra təməl qoyma mərasimlərində iştirak edib. Prezident İlham Əliyev sentyabrın 28-də Cəbrayıl şəhərində inzibati binanın təməlini qoyub və şəhərdə Mənzil İnşaatı Dövlət Agentliyi tərəfindən inşa edilən ilk yaşayış məhəlləsi Cəbrayıl yaşayış kompleksində aparılan tikinti işləri ilə tanış olub. Bundan başqa Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Cəbrayıl rəqəmsal idarəetmə mərkəzinin açılışını edib. Bu barədə prezidentin mətbuat xidmətindən məlumat verilib. Həmçinin ölkə başçısı Zəngilan rayonunda da olub. Dövlətimizin başçısı Alıbəyli kəndinin təməlini qoyub. Bundan başqa Zəngilan Konqres Mərkəzi kompleksinin açılışını edib. Ölkə başçımız Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin Cahangir Bəyli su elektrik stansiyasının açılışında da iştirak edib. Zəngilan şəhərində ikinci yaşayış kompleksinin təməlini qoyan dövlət başçısı Zəngilan şəhər məscidində görülən işlərlə tanış olub. Ölkə başçısı bundan sonra Zəngilan şəhərində 3-cü, 4-cü yaşayış komplekslərinin və 160 yerlik uşaq bağçasının təməlini qoyub. Davam edirik. Azərbaycanın Qarabağ bölgəsindəki qondarma qurum özünü buraxdığını elan edib. Bu barədə qondarma quruma rəhbərlik etmiş Samvel Şahramanyan qərar verib. Qərara əsasən qondarma rejimin bütün qurumları və təşkilatları 2024-cü il yanvarın 1-dən fəaliyyətini tam dayandırır. Bununla da Dağlıq Qarabağ Respublikası öz mövcudluğuna son verir. Bildirilib ki, Qarabağın erməni əhalisi, o cümlədən kənarda yaşayanlar gələcəkdə bölgəyə qayıtmağın mümkünlüyü ilə bağlı müstəqil və fərdi qərar qəbul etmək məqsədi ilə Azərbaycan Respublikasının təqdim etdiyi reinteqrasiya şərtləri ilə tanış ola bilərlər. Qarabağdakı qondarma rejimin keçmiş xarici işlər naziri David Babayan sosial şəbəkələrdə açıqlama verərək Azərbaycana könüllü təslim olmaq qərarı verdiyini bildirib, o bugün Şuşaya gedəcəyini qeyd edib. Qarabağdakı qondarma rejimin keçmiş xarici işlər naziri David Babayan sosial şəbəkələrdə açıqlama verərək Azərbaycan tərəfinin tələbi ilə araşdırma üçün könüllü təslim olmaq qərarı verdiyini bildirib. O, bugün Şuşaya gedəcəyini qeyd edib. Mən Azərbaycanın qara siyahısına düşmüşəm və Azərbaycan tərəfi müvafiq araşdırma aparılması üçün Bakıya gəlməyimi tələb edib. Bugün Xankəndidən Şuşaya getmək qərarına gəldim deyə Babayan yazıb. Ruben Vardanyan təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olunub. Bu barədə Dövlət Təhlükəsizlik Xidməti məlumat yayıb, bildirilib ki, Səbail rayon məhkəməsi tərəfindən Ruben Vardanyan barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Toplanmış sübutlarla hazırda Ermənistan Respublikasının vətəndaşı olan Ruben Vardanyan Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə nəzərdə tutulan cinayət əməlləri törətməsinə əsaslı şübhələr müəyyən edilib. Ona qarşı irəli sürülən ittihama əsasən müəyyənləşib ki, Ruben Vardanyan xarici ölkə vətəndaşı olduğu halda terror təxribat əməlləri törətmək məqsədi ilə 2022-ci ilin sentyabr ayında Azərbaycan Respublikasının dövlət sərhədinin nəzarət buraxılış məntəqələrindən kənar qanunsuz keçərək Azərbaycan Respublikasının Qarabağ iqtisadi rayonunda Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi əraziyə daxil olub. Həmin əraziyədə Azərbaycan Respublikasının qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmələrin formalaşdırılması və fəaliyyətinin təşkilində ABŞ idarələrə, təşkilatlara və ayrı-ayrı şəxslərə insanların həlak olmasına və digər ağır nəticələrə səbəb olan basqınlar törədib, sözügedən qanunsuz hərbi birliklərin silah, döyüş sursatı, partlayıcı maddələr, hərbi texnika və əskəri ləvazimatla təchiz edilməsində iştirak edib. Bundan başqa o pul vəsaitlərini həmin qanun
qanunsuz silahlı birləşmələrin terrorçuluq fəaliyyətinin təşkil olunmasına yönəltməklə terrorçuluğu maliyyələşdirib. Törətdiyi qeyri-qanuni əməllərə görə Ruben Vardanyan 27 sentyabr 2023-cü il tarixində saxlanılaraq ittiham edilməklə təqsirləndirilən şəxs qismində cinayət məsuliyyətinə cəlb olunub. Barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir. Sabail rayon məhkəməsində onun barəsində Dövlət Təhlükəsizlik Xidmətinin istintaq idarəsinin təqdimatına baxılıb. Məhkəmə tərəfindən barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanın Qarabağ bölgəsindən könüllü surətdə çıxan ermənilərlə bağlı açıqlama verib. O, hökumətin iclasında çıxışı zamanı qeyd edib ki, yaxın günlərdə Qarabağda erməni qalmayacaq. Paşinyan iddia edib ki, güya hazır ki, köç etnik təmizləmədir. Ermənilər Qarabağdan çıxarılırlar. Halbuki bölgəni könüllü sürətdə tərk edən Qarabağın onlarla erməni sakini jurnalistlərə verdiyi müsahibələrdə heç bir təzyiq və təhdidlə üzləşmədiyini bəyan edir. Qeyd edək ki, Ermənistan Baş Nazirinin mətbuat katibi Nazeli Bağdasaryan bugün Qarabağdan ölkəsinə 65 mindən çox erməninin köçdüyünü iddia edib. Davam edirik. Qarabağa Ağdam Əsgəran Xankəndi yolu ilə daha 32 ton benzin göndərilib. Bu barədə Prezidentin administrasiyasından məlumat yayılıb. Azərbaycanın Qarabağ bölgəsində sosial, humanitar, iqtisadi və infrastruktur məsələlərinin həlli və orada yaşayan erməni sakinlərinin ehtiyaclarının təmin olunması üçün təxirəsalınmaz tədbirlər davam etdirilir. Bu barədə Prezidentin administrasiyası məlumat yayıb qeyd edilib ki, sentyabrın 27-sində bağçaların təcili tibbi yardım və yanğın söndürmə xidmətlərinin yanacaq sürtkü materialları ilə təmin edilməsi məqsədilə Ağdam Əsgəran Xankəndi yolu vasitəsilə 32 ton benzin dolu növbəti avtomobil yola salınıb. Azərbaycanın Qarabağ bölgəsində keçirilən lokal xarakterli antiterror tədbirləri başa çatdıqdan sonra müsadirə edilmiş döyüş texnikası, silah və sursat barədə sentyabrın 28-i saat 10:00 olan yeni məlumat açıqlanıb. Müdafiə Nazirliyinin yaydığı yeni siyahıya əsasən 1132 ədəd atıcı silah və qumbar atanlar, 61 ədəd artilleriya silahları, 235 hava hücumundan müdafiə vasitələri, 434.295 ədəd döyüş sursatları, 2732 təchizat və ləvazimatlar, 231 optik və digər cihazlar, 26 zirehli texnika, 125 avtomobil texnikası, 21 qoşqu Qarabağ bölgəsində keçirilən lokal xarakterli antiterror tədbirləri başa çatdıqdan sonra müsadirə edilib. Buraxılışımız davam edir. Birinci Qarabağ müharibəsi zamanı Füzuli rayonunun Murquzlu dağının Üçtəpə yüksəkliyi ərazisində itkin düşən və 30 ildən sonra meydinin qalıqları Xocavənd rayonunun Edilli kəndində tapılan Cahid Nağıyevin nəşi ailəsinə təhvil verilib. Şəhidin cənazəsi vida mərasimi keçirilməsi üçün ailəsinin Bakı şəhəri Nərimanov rayonunda yaşadığı ev aparılıb. Vida mərasimi başa çatdıqdan sonra Cahid Nağıyevin meydinin qalıqları Füzuli rayonuna aparılacaq. O, doğulduğu Füzuli rayonunun aşağı Seyid Əhməd Bəyli kəndində torpağa tapşırılacaq. Qeyd edək ki, Nağıyev Cahid Şəfa oğlu 1969-cu il avqustun 26-sında Füzuli rayonunun aşağı Seyid Əhməd Bəyli kəndində anadan olub. O, 1993-cü il avqustun 8-sində Füzuli rayonunda Murquzlu dağı Üçtəpə yüksəkliyi ərazisində itkin düşüb. Xocavəndin Edilli kəndi düşmən işğalından azad edildikdən sonra kütləvi məzarlıq aşkarlanıb. Ekspertiza zamanı meyit qalıqlarından birinin Cahid Nağıyevə məxsus olduğu təsdiqlənib. Birinci Qarabağ müharibəsində Füzulinin Kürd Mahmudlu kəndində itkin düşən və meydinin qalıqları 30 il sonra Xocavənddə aşkarlanan Təhsin Hacıyevin nəşi isə Salyan rayonunun Qarabağlı kəndinə gətirilib. Hacıyev Təhsin Fikran oğlu 1973-cü il aprelin 24-də Salyan rayonunun Qarabağlı kəndində anadan olub. 1993-cü il avqustun 31-də Füzulinin Kürd Mahmudlu kəndi uğrunda gedən döyüşlər zamanı itkin düşüb. Xocavəndin Edilli kəndi düşmən işğalından azad edildikdən sonra kütləvi məzarlıqlar aşkarlanıb. Ekspertiza zamanı meyit qalıqlarından birinin Təhsin Hacıyevə məxsus olduğu təsdiqlənib. Bugün şəhidlə doğulduğu evdə vida mərasimi keçirilib. Günün səsini izləyirsiniz. İran Ermənistanla Rusiyanın maraqlarına xələl gətirməyəcəyi şəkildə əməkdaşlığı inkişaf etdirməyə çalışır. Lakin Zəngəzur dəhlizi və ya Ermənistanın sərhədləri məsələsində mövqeyimiz sarsılmazdır bu fikirləri İran parlamentinin erməni əsilli deputatı Robert Beqlaryan deyib.
İran indiyənə qədər göstərdi ki, onun üçün bu regionun coğrafi mövqeyi ciddi əhəmiyyət kəsb edir və Tehran müxtəlif səviyyələrdə danışıqlar zamanı irəli sürülə biləcəyi heç bir təkliflə razılaşmayıb. Təkliflər indi də gələ bilər, o cümlədən Rusiya tərəfindən də. Lakin Tehran, xüsusən də Qafqazın yaxın şərqlə əlaqələr baxımından artan rolunu nəzərə alaraq, Ermənistan vasitəsilə şimala çıxışı vacib hesab edir. Ona görə də Ermənistanın ərazi bütövlüyünü və müstəqilliyini qoruyub saxlamaq İran üçün mühüm amildir, deyə deputat vurğulayıb. O qeyd edib ki, Rusiya fövqəl dövlət kimi hər zaman öz maraqlarını irəli sürməyi düşünüb və bunu prioritet hesab edib. Aydındır ki, Rusiya əvvəllər onun tərkibində və ya təsir orbitində olan ölkələrin faktorundan öz xeyrinə istifadə etməyə çalışacaq. İsraildə İrana bağlı 5 nəfərdən ibarət terror qrupu aşkarlanaraq həbs edilib. Bu barədə məlumat yayan Yerusalim Post qəzeti onların İsrailin Milli Təhlükəsizlik Xidməti tərəfindən saxlanıldığını yazıb. 2 İsraili və 3 Fələstinlidən ibarət olan qrup üzvləri İsrailin Milli Təhlükəsizlik Naziri İtmar Ben-Guri terror etməyə planlaşdırıblarmış. Bildirilib ki, həbs olunanlar İran Təhlükəsizlik Xidmətinə bağlı İordaniyalı şəxs tərəfindən idarə olunublar. Rusiyanın İsveçdəki səfirliyi bu ölkənin şimalındakı Karlsvik rayonunda Sovet əsgərlərinin xatirəsinə ucaldılmış abidəyə qarşı vandalizm aktı ilə əlaqədar Krallığın Xarici İşlər Nazirliyinə nota verib, TASS xəbər verir ki, bu barədə diplomatik missiya Telegram kanalında məlumat yayıb. Biz öz tərəfimizdən İsveç Xarici İşlər Nazirliyinə müvafiq nota verdik. Abidənin ilkin görkəminə qaytarılması, hadisənin araşdırılması, günahkarların tapılıb cəzalandırılması, İsveçdə Sovet dönəminin hərbi məzarlarının təhlükəsizliyinin təmin edilməsini tələb edirik. Səfirlik hadisənin təfərrüatlarını açıqlamayıb. Güman edilir ki, abidə boya ilə rənglənib. Günastıvaya baxırsınız. Uşaqlıq çağlarından musiqiyə böyük maraq göstərən, gənc yaşlarından doğma yurdunu doğma dildə oxşamağa başlayan, Güney Azərbaycanımızın ozanı Araz Elsəz sentyabrın 30-unda Heydər Əliyev adına sarayda konsert proqramı ilə çıxış edəcək. O, sazı və sözü ilə illərin yuxusuna batmış ulusunu oyanmağa səsləyir. Güneyimizin ozanı. Güney Azərbaycanın haqq səsinin carçısı Araz Elsəsin ilk dəfə Heydər Əliyev adına sarayda konserti baş tutacaq. Hal-hazırda İncəsənət Gimnaziyasında son hazırlıq çalışmaları görülür. Gördüyünüz kimi, hər kəsdə xoş bir həyəcan var. Ətrafda tam bir milli ruh havası sezilir. Tək kəlmə ilə möhtəşəmdirlər. Günastevi olaraq biz də bu xoş həyəcanı yaşayır və hazırlıq prosesini sizlərlə bölüşürük. Sentyabrın 30-unda saat 19:00-da baş tutacaq konsertdə hər kəsi dəvət edirik. Biz bu konsertdə əlimizdən gələni elədik ki, Araz Elsəsin bütün yaradıcılığını əlimizdən gələn qədər əhatə eləyək, həm 90-cı illərdə, həm 2000-ci illərdə, həm bu son dövrlərdə yazdığı mahnıları əhatə eləyək, həm də bir növ yaradıcılıq hesabat olsun. Bundan başqa biz kiçik tərkibli simfonik orkestrini gördüyünüz buradadılar və rock qrup, demək, iki dənə tərkib bir yerdə olacaq. Bu çox mürəkkəbdir, çox mürəkkəb konfigurasiyadır bunun edilməsi, həyata keçirilməsi və bu hər gün olmur belə bir, necə deyim, musiqi zövqü, musiqi əhvalatı, musiqi hadisəsi. Və uşaqlar da çox həvəslə bunların arasında Araz Elsəsinin çoxdan fanatları var. İndi öz fanatlarından çalacaqlar, onu müşahidə edəcəklər. Bunun bir növ sevinci var, bunun bir növ qüruru var. Həm də bu mahnıları çaldıqca o mahnılara, məşqlər vaxtı mahnılara dərinliyində nüfuz edirlər, daha da sevirlər və ümidimiz var ki, çox gözəl bir konsertlə çıxış edəcəyik, demək, sarayda. Ekip olarak var gücümüzde çalışırız. Meşklerimiz çok güzel şekilde devam edir. Ayın 30'u Heydər Əliyev adına sarayda sizlerle görüşmek üzere. Gördüğünüz gibi meşklerimiz devam edir. Var gücümüzle hazırlaşırız. Sizlerin karşınıza güzel bir konser programı çıkacak. Sentyabrın 30'u Heydər Əliyev adına sarayda sizlerle görüşmek üzere. Görüşmek üzere sevgili könüldaşlar. Araz Elsəz
Cənubi Azərbaycanın, Güney Azərbaycanın bir simvol kimidir, yəni bir simvol sənətkarıdır. Və bu konsertin bütün hazırlıqları və nəticəsi həm də onu göstərəcək ki, ümumiyyətlə bizim cəmiyyətin Araz Elsəsə münasibəti necədir, təşkilatçıların, demək, gələn qonaqların filan və Azərbaycan xalqı öz sənətkar oğlunu necə qarşılayır, necə buna qiymət verir və bu da bütün, deyəm ki, Güney Azərbaycanlıların gözü bu konsertdə olacaq, İrandakı başqa qüvvələrin gözü bu konsertdə olacaq. Bu dediyim suallara cavab tapmaq üçün ki, Araz Elsəs Azərbaycanda necə qarşılandı. Bu baxımdan bu çox mühüm konsertdir və ümid edirəm ki, hər şey yaxşı olacaq, gözəl bir konsert olacaq. Hamını da dəvət edirəm. Sonda əsas xəbər başlıqlarına bir daha nəzər salaq. Azərbaycanın Qarabağ bölgəsindəki qondarma qurum özünü buraxdığını elan etdi. Ruben Vardanyan təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olundu. Yaxın günlərdə Qarabağda erməni qalmayacaq Paşinyandan açıqlama. Qarabağa Ağdam Əsgəran Xan kəndi yolu ilə daha 32 ton benzin göndərildi. Əsas Ermənistanın ərazi bütövlüyüdü İranlı deputatdan açıqlama. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracağım əsas xəbərlər bunlar idi. Növbəti buraxılışda görüşmək ümidi ilə salamat qalın.